Ötən gün Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının Qazax Əlahiddə Sərhəd Diviziyasının xidmət ərazisində keçirilən səhra təlimləri zamanı Maxı Əhmədov Tural Əkrəmoğlu AGS-17 silahından atəş açarkən bədbəxt hadisə nəticəsində qəlpə yarası alaraq həlak olub. Həlak olan Çavuş Əhmədovla bağlı bəzi məlumatlar əldə edilib. Məlumata görə hərbçimiz Lerikin Ambu kəndindəndir. Tural Əhmədovun nişanlı olduğu bildirilir. Qeyd edək ki, hadisə ilə əlaqədar Dövlət Sərhəd Xidməti və Baş Prokurorluq tərəfindən birgə araşdırma tədbirləri həyata keçirilir.